Daha öncə xəbər verdiyimiz kimi Türkiyə Silahlı Qüvvələrinin Azərbaycandakı xüsusi komandanlıq qrupunun komandanı General Polkovnik Bəxtiyar Ersay Azərbaycan Müdafiə Naziri General Polkovnik Zakir Həsənovun müşaviri təyin edilib. O, Müdafiə Nazirliyinin bugün keçirilən kollegiya iclasında məhz Zakir Həsənovun müşaviri kimi çıxış edib. Azsabah.com Musavat.com'a istinadən Bəxtiyar Ersay'ın Türkiyədəki əfsanəvi hərb yolunu təqdim edir. Polkovnik Bəxtiyar Ersay Türkiyədə balyoz hadisələri zamanı həbs edilib. Barəsində 16 il həbs qərarı çıxarılıb. Həbsinin 31-ci ayında azadlığa çıxan Polkovnik qısa müddət sonra general rütbəsi alır və briqada komandanı təyin olunur. O, başına gələn müsibətlərdən sonra mükafatlandırılması və ya orduda ona ehtiyac duyulmasına çox təvazükar şəkildə mən Türk sabitiyəm, belə yetişdirildim. Dövlətdən küsmək olmaz, bəli, başımıza haqsız işlər gəldi. Allaha verərkən yaxşı, alarkən pis deyilə bilmədiyi kimi, dövlətə də verərkən yaxşı, alarkən pis demək olmaz. Biz hər şərtlərdə vətən sağ olsun deyə yetişdirildik cavabını verib. Polkovnik Bəxtiyar Ersay FETÖ-nün 15 iyun 2015-ci ildəki dövlət çevrilişi cəhdindən sonra general-mayor rütbəsi alıb. 16 iyul çevrilişindən 2 həftə sonra Haqqari Çukuca 2 sərhəd briqadasının komandanı təyin edilib. İlk vəzifəsindən biri KLTP bölgəsində toplanan və hücum planları həyata keçirən PKK qrupunu zərərsizləşdirmək olub. Yüzlərlə PKK terrorçusunu özündə birləşdirən bu qrup 7 dəfə sərhədi pozmağa çalışıb. General Ersayın komandanlığındakı briqada PKK terrorçularının gözləmədiyi halda əməliyyat keçirib. Məlumatlarda qeyd edilir ki, bu əməliyyatlar 207 terrorçu məhv edilib. Əməliyyat zamanı General Ersay KLTP dağ başında əskərləri ilə günlərlə birlikdə yatıb, birlikdə yeyib, onlarla birlikdə savaşıb. General əslən Türkiyənin Tunceli bölgəsinin Temizgezek mahalındandır. Ersay ilk hərbi təhsilini İşıqlar Hərbi Liseyində alıb, daha sonra isə Hərbi Akademiyaya qəbul olub. Hərbi məktəbi artilleri üzrə başa vuran və leytinant rütbəsi alıb. O, kapitan rütbəsində Hərbi Akademiyanı bitirib. Hərbi attaşı olaraq Tunisdə xidmət etdiyi illərlə də diqqət mərkəzində olub. Müəmmar Qaddafinin ölümü ilə Liviya və Tunisdə başlayan qarma-qarışıq hadisələr zamanlı minlərlə türk vətəndaşının bu ölkədən sağ-salamat təxliyyəsini təmin edən əməliyyatının başında Ersay dayanıb. Azərbaycana gəlməzdən öncə Türkiyə PKK-ya qarşı ən böyük əməliyyatlar həyata keçirən generallardan biri Ersaydır. General Ersayın sonuncu vəzifəsi, Türkiyədəki sonuncu vəzifəsi quru qoşunları müavininin əməliyyat məsələləri üzrə müavin olub. Ersay hər zaman dağlarda düşmənlə üzə gəlib və hər dəfə də düşmənə ağır məğlubiyyət yaşadı. 2021-ci ildən Türkiyə quru qoşunlarının əməliyyat üzrə rəisi general-mayor Bəxtiyar Ersay Azərbaycanda xidmət qrupu komandanlığında xidmətə başlayıb.